Şuşa'da bunu tekzip etmeye çalıştılar ama tekzipten sonra yeni açıklamalar geldi. Güya orada bir saniye say 10 manattı ama yalan, resmi restoran rehberliği dostlar. Yani inandırıcı görünmedi. Ona göre de dostlar, şimdi size bir ehtiyatta olan polkovnik Zahid Teymurov'un asker çöreğiyle bağlı bir statüsün dikkat size hatırlatacağım. Niye asker çöreği? Demek aziz dostlar, ehtiyatta olan polkovnik, daxili qoşunların sabiq qərargah rəisi Zahid Teymurov məhz bu mövzu ilə bağlı gözəl bir yazı yazıb. Çox kövrək bir yazıdır dostlar. Çox xahiş edirəm, paylaşın. Daxili qoşunların sabiq qərargah rəisi və müharibə veteranı, Horadiz əməliyyatında xidməti olmuş, ehtiyatda olan polkovnik Zahid Teymurov görür nə gözəl yazır. Yazır: Əsgər çörəyi, ya sonra yaşayarıq. Müharibədə çörək bol olur. Döyüşdən dönməyənlərin də payı qalır. Amma nadir hallarda müharibə çörəyini rahat insan kimi yeyə bilirsən. Cəbhə şəraitində hərə çörəyini səngərin bir tirinə, bir küncünə sığınıb yeyir. Ötəri, ayaq saxlamadan baxırsan, çənə, dodaqlar da fikirli tərpənirlər. Sözlər isə, gözlər isə uzaqlarda donub qalıb. Əsgər sifətinə çox baxmaqdan həmişə çəkinmişəm. Dərinliyə getməkdən qorxmuşam. O gözləri, o baxışları seyr edəndə mütləq onun hələ bir uşaq olduğunu, atası, anası, nişanlısı, həyat yoldaşı olmasını düşünməmək mümkün deyil. Məcbursan duyğularını qapadıb onu yalnız bir əsgər biləsən. Düşmən qarşısında duran döyüş vahidi. Horadizin solundakı təpələrdə Bakı yanıqsöndürənlərinin mövqeyində idim. Kənd Horadizdə bərkimiz düşmən atəşə ara vermirdi. Mənimlə gələn pulemyotçu əsgərin dizindən aşağı baldırını güllə parçalamışdı. Qanaxmanı saxlamaq üçün jiqut qoyulandan sonra dedim aparsınlar aşağı, səhra tibb çadırına. Döyüş bitəndən sonra yendik aşağı, cərrah işində idi. Yaralı bədənindən qanlı güllələrə çəkib atırdı dəmir qaba. Çadırda yaralılar inildəyirdi. Onların içində azər yox idi. Lap küncdə üzərinə parça örtük sərilmiş cansız bədənlərin arasında gözləri açıq, dodaqları təbəssümdə keçinmişdi azər. Cərrahı səslədim, yarasını göstərdim. Sənin burnunun altında qanaxmadan insan keçinib, bağırdım üstünə, polkovnik deyil. Başını salıb aşağı, qanlı qolu ilə alnının tərini sildi həkim. Çatdıra bilmirik. Qonşulardan arası kəsilmədən ağır yaralılar gətirirlər, itkilər də çoxdur. Uşaqlar Azərin üstünə baxırdılar. Döş cibində bir dəyirçəkli qələm və yarımsıq məktub var idi. Gödəkçənin sol cibində bir parça çörək. Baxın, dostlar. Şuşanın üzərinə gəlirəm mən, dostlar, baxın. Uşaqlar Azərin üstünə baxırdılar. Əsgər şəhid olub və baxırlar üstündə nə var. Döş cibində bir dəyirçəkli qələm və yarımsıq məktub var idi. Gödəkçənin sol cibində bir parça çörək. Məktubu anasına yazmışdı: Narahat olma mama, əynimiz isti, yeməyimiz boldur. Sənin xörəklərinə əlbəttə çatmaz, gələndə bir göy qutabı bişirərsən mənə, yekə sazda. Kərəyağının üstündə əridib, üstünə yağı axıda. Üstümə yağı axıdan. 3 nöqtə. Polkovnik yazır ki, əsgərin döş cibindən çıxan məktubda bu yazılmışdı. Amma əsgər şəhid olub. Hər çörək əlimi alanda o əsgər çörəyi düşür yadıma. Doyunca yaşamayan, sevinməyən, sevməyən, yeməyən əsgərin sonraya saxladığı çörək. Hər çörək əlimi alanda o əsgər çörəyi düşür yadıma.
doyunca yaşamayan, sevinməyən, sevməyən, yeməyən əskərin sonraya saxladığı çörək. Qələbədən sonra nə qədər sonralara ümidlə döyüşdük, yaralandıq, şəhid olduq. İmkan olmadı bu uşaqlarla bir oturum, dərdləşim, ümid etdim. Dünya dırnaq sərəsində sonraya. Sonra, lap 32 manatı o çaydan alıb azərla içəydik. Bir şuşa çörəyini iki bölüb onunla yərdik. Bunu ehtiyatda olan polkovnik, müharibə veteranı, dəyərli şərəfi bir zabitimiz polkovnik Zahid Teymurov yazıb, əziz dostlar. Çox xahiş edirəm, bunu paylaşın. Əziz izləyicilər, çox xahiş edirəm. Bu yazılar paylaşın. Demirəm, təkcə Səngər TV-filində bu səslənir. Mən hər kəsə səslənirəm ki, bunu yayın, bu mövzuları yayın. Əsgər şəhid olub cibində bir qara çörək, bir məktub, anasına məktub yazıb. O əsgərlərdir, Şuşada döyüşən, Füzulidə, Cəbrayildə, Qarabağda. Bax, bugün o ayrı seçkiliyi salmaq lazım deyil. Niyə olmalıdır Şuşada 32 manata çay? Niyə? Niyə olmalıdır? Axı, 32 manata çay satan sənin haqqın yoxdur. O çayı o qiymətə qaldırmağa. Öldürməyin insanlarda vətənpərvəliyi ruhunu, öldürməyin. Baxın, əziz dostlar, mən bu yaxınlarda, bilirsiniz, Türkiyə-Azərbaycan münasibətlərində bəziləri yazır ki, Ərdoğan bu bəyanatı səsləndirdi. İndi yeri gəldi, gəlmədi, danışan da, bilən də artıq müdaxilə edir. Amma mən həmişə bu mövzu ilə bağlı danışanda, dostlar, məsələn, mən özüm azdan çoxdan təcrübəm var. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini qurtarmışam. Ehtiyatda olan zabitəm, Səngərdə xidmətim olub. Amma elə mövzudur ki, təhlükəli mövzudur. Mən danışmıram. Yəni, mənbələrə baxıram ki, kimə istinad edim. İndi baxın, dostlar, ehtiyatda olan polkovnik Zahid Teymurov məsələ bu mövzudan da yazıb. Çox maraqlı mövzudur, dostlar. Bax, çox maraqlı mövzudur. Türkiyə, Azərbaycan münasibətlərini əngəlləmək, təfriqə yaratmaq istəyənlərin müdaxiləsinə sərt təpki. Hərbin qanılmayan qrafası. Ehtiyatda olan polkovnik Zahid Teymurov yazır. Təkrar edirəm dostlar, müharibə veteranı, ehtiyatda olan polkovnik, Horadiz əməliyyatında xidməti olan, dəyərli insan, hörmət bəslədiyim, savadlı, intellektli, əsl hərbçi, əsl azərbaycanlı, ehtiyatda olan polkovnik və daxili qoşunların sabiq qərargah rəisi. Görək, polkovnik nə yazır? Son günlər yerli strateqlər dırnaq içərisində Bomondunda Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın səsləndirdiyi Qarabağa girdiyi sözləri vətənşüvənlik püskürməsinə bəhanə yaradıb. Zəka yoxdur ki, bu sözləri türk qətiyyət kimi anlasınlar. Dünya erməniçiliyinin 44 günlük müharibədə qəhrəman dırnaq içərisində qəhrəman erməni ordusuna qarşı dünyanın hər tərəfindən İslam terrorçularının vuruşması iddiasına Ali Baş Komandan İlham Əliyevin cavabı. Azərbaycanın müharibəyə aid resurslara dair kənar qüvvəyə ehtiyacı yoxdur bəyanatı. Bəzilərin yastı təhlil istedadını coşdurur. Türkiyə bizə yalnız siyasi dəstək olub. Müharibə şəraitində olan ölkəyə siyasi, diplomatik və digər dəstəyin nə olduğunu məlumat olmayanlar üçün tarixdən başlayaq deyə polkovnik Teymurov yazır. İkinci Dünya Müharibəsində 1941-ci il martın altında 1945-ci ilə dək SSR-yə Qərb Koalisiyasının Lendliz xətti ilə hərbi və digər hərbi yönümlü dəstək olmasaydı, güman ki, Sovet qoşullarının canlı qüvvə və ərazi itkiləri fantastik olardı. Halbuki bir Amerika ya İngilis əsgəri
Sovet ordusunda görünməyib siyasi və maddi Amerika dəstəyi isə müharibənin gedişində strateji dönüş yaradıb. Dəstək budur. SSRİ məhdud hərbi kontingenti adı ilə 1978-ci ildə Sovet ordusunun strateji potensial gücündə olan qoşunu yeritdi Afqanistana. Məhz siyasi hərbi dəstək olmadığı üçün saysız itki verib ölkəni tərk etdi. Dəstəyin olmamağı budur. Daha sadalamıram, qayıdaq Türkiyə məsələsinə. 44 günlük müharibədə Türkiyə dövlətinin hərbi siyasi diplomatik kombinasiyaları düşmənlərimizi fəal müdaxilədən çəkindirmədi mi? Azərbaycanın arxasında ciddi və qətiyyətli qüvvənin olmasını dünyaya bəyan etmədi mi? 44 günlük müharibədə tək Türkiyə ordusunun F-16 eskadrasiyalarının tam döyüş hazırlığında olması ordumuza dəstək deyildi mi? Bilməyənlər üçün qala aerodromundan Qarabağ döyüş ərazisində tam sursat komplekti ilə F-16-ların yetişmə vaxtı qısa dəqiqədə, hardasa 10 dəqiqə. Düşməni sarsıdıb məğlubiyyətə uğratmaq üçün bu dəstək deyilmi? Qarabağda döyüşən generallarımız, zabitlərimiz heç mi görmədilər türk paşalarını, türk zabitlərini? Düşməni təpələrdə, dərələrdə, torpaqda qan xəşil edən pualar dəstək deyilmi? Yüzlərlə türk zabiti dövlətimizin, öz dövlətinin yüksək ödülləri ilə mükafatlandırılıb. Nəyə görə? Dəstəyə görə deyilmi? Dırnaq şərasında dostlar. Birinci müharibədə bizim hərbi geyimdə döyüşən mücahidlər əfqanlar deyildilərmi? Yəqin bəzi strateji boğaz qəhrəmanları güman edir ki, türk əsgəri türk hərbi geyimində, Pakistan əsgəri isə Pakistan əsgəri geyimində dəstək verməlidir ordumuza. Azərbaycan-Türkiyə dövlət-millət əsgəri qardaşlığına sakın soxulmayın. Dırnaq şirki olmaqdan başqa şansınız, dəyəriniz yox. Sətəlcəm ağlınızı başqa yerdə piyar edin. Bugündən hərbə aid düşük, ziyanlı, hərbi qənaətləri dırnaq şərəsində qamçılayacağam, hərbi ekspert filan deyiləm, sadəcə minlərdən biri olan Azərbaycan zabitiyəm deyə polkovnik Zahid Teymurov yazıb. Dostlar, hər yerindən duran, durub burada Azərbaycan-Türkiyə münasibətlərini təhlil edir. Bu, olmaz. Yəni, bu dövlətin hərbi sahədə düşünən beyinləri var. Görək, bunlar nə deyir, bunlar nə yazırlar? Güyə bunlar vətənpərvərlər. Güyə bunlar dövlətin yanında olan adamlardır. Ciddi bir mövzudur. Çox ciddi bir mövzudur, əziz dostlar. Davam edirəm, əziz dostlar, dəyərli izləyicilər. Və sizdən nəyi mən xahiş etmək istəyirəm? Sizə bir general haqqında məlumat vermək istəyirəm, dostlar.